Müğənni Şəbnəm Tovuzludan xəbər var. Qala TV xəbər verir ki, müğənni Instagram hesabında ikinci evliliyindən olan oğlu Əli ilə şəklini paylaşıb. Onun paylaşımı maraqa səbəb olub. Fotoya çox sayılı bəyəni gəlib. Qeyd edək ki, Əli Şəbnəmin ikinci evliliyindən olan övladıdır. Allah bütün balaları saxlasın. Şamaxı rayonunda xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qala TV xəbər verir ki, reportun məlumatına görə hadisə rayonun mərkəzi ərazisində qeydə alınıb. Avtomobil yolu keçən 1988-ci il təvəllüdlü İskəndərov Zakir Qüdrət oğlunu vurub. Yaralı təcili tibbi yardımın köməkli ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sol baldır sümüklərinin yerdəyişən sınığı və üzbaş nahiyəsinin sıyrılmış yaraları diaqnozları qoyulub. Faktla bağlı müvafiq qurumlar tərəfindən araşdırma aparılır.